دیگه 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 اول چی؟ چی میخوای؟ اون چند دنیت نه اول. ویدیویدن چکار داره خشکت؟ Əliyev Kamran, birim evdən çağırırlar ki, anı o qan apar. Gəldim, gördüm, gördüm, işimi arva təkcə uzanıb, qan, başı kəsilib, qan aparır. Heç, hadisə bu, başqa heç nə bilmirəm. Vallahi bilmirəm, elə, öyüdə heç nə söz söhbət, bir şeydim, elə söz söhbət çıxardım yuxarı, həbərim yoxdur heç nədən. Psixdir, nədir, vurub, anası başı kəsib, bu qədər. Əvvəl olub mu belə bir şey? Heç nə olmayıb, mühafizəyəz olmayıb, həmsə sakitçilik. Qonşunu da vurub. Qonşunu da vurub, o qonşu, anamı vuran sonra çıxıb Odan da qaydanlı, söhbət eləyirək qəlib deyə, orada da onu vurub. Baş çörkib, nə bilim, psixolog nədir? İbişov Polat, kənd cəmadı deyə heç mi, heç nə bilmir, nə üçün də olunubdur, o da məlumdur. Biz də cəmadı kimi eşitdiyimizi oradan buradan nə eşitdiyisə o bilirik. Baba yətərlən, xəstəyə ilkin baxış zamanı məlum olundu ki, sol qəş qəfəsindən kəsilmiş, deşilmiş yarasıdır. Cərrah çağırılıb, cərrahiyyə şöbəsinə qaldırılmışdır xəstə, əməliyyat uğurla keçmişdir. Hal-hazırda vəziyyəti orta olaraq dəyərləndirilir.